Azərbaycanın dilbər güşələrindən biri olan Şəki bir sıra üstün cəhətləri ilə insanların diqqətini cəlb etməklə yanaşı, burada turizm də günü-gündən inkişaf edir. Məsələn, Şəkidə bəs, siz gəlib bax, bu cür xüsusi papaqları rast gələ bilərsiniz ki, bunlar da əl işləridir və hal-hazırda bizim olduğumuz məkan isə sənətkarlar evi hesab olunur. Burada sənətkarlar arasında belə bir xanımla bizi tanış edilər, adı Vəfa xanımdır, özü məşğul olur və özü dikir. Ona bir-iki sualımız da olacaq. Salam Vəfa xanım. Salam, xoş gəlmisiniz. Ən çox hansı növ sənət işlərinə məşğul olursunuz? Ən çox baxa bilərsiniz, yəni istəsəz keçə bilərsiniz, tək əldu sənəti ilə məşğul oluruq. Yəni qədimdən bizə qalan bir mirasdır. Yəni əsasən xüsusən 19-cu əsrin əvvəllərində kişilər məşğul olub bu sənətlə. Sonra yavaş-yavaş biz xanımlar, yəni gənclər bu sənətə maraq göstərmişik. İndi tək əldu, sonra şəbəkəçidir, taxta oymadı. Məsəl üçün əlinizdə gördüyünüz araqçın bu, yəni bu üstü işləmədi. Qədimdə xanımlar belə pullarla işləməli bir boyun bağlar taxıblar. Yəni alınlarının üstünə taxıblar, belə araqçınlar taxıblar. Kimdən soruşsaq, bu məkanı Azərbaycan memarlığının incilərindən biri adlandıracaq. İlin bütün fəsillərində bu yer turistlərlə dolu olur. Bura il ərzində 2000-3000-ə yaxın turist gəlir. Söhbət tarixinin qədimliyi və unikallığı ilə fərqlənən Şəki Xan Sarayından gedir.